Gürcüstan parlamentinin Azərbaycanlı deputatı Ruslan Haciyevində videosu yayılıb. Bu barədə video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, video danışıq zamanı ekran görüntüsünün qeyd alındığından xəbər olmayan 43 yaşlı deputat da tora salınıb. Xatırladaq ki, ötən gün Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşovunda buna oxşar intim görüntülər yayılıb. Hər iki şəxsin videosunun çəkilməsi mexanizmi eynidir. Belə ki, videonun yayılması prosesində əvvəlcə gözəl görünüşlü bir xanımə məxsus profildən şəxsə dostluq göndərilir. Sonra həmin xanım tanış olmaq istədiyini bildirir. Daha sonra isə çılpaq formada görüntülü zəng edir. Bu zaman isə danışıq qeydə alınır. Prosesdən sonra isə həmin video ilə tora salınan şəxsdən pul tələb olunur. Pulu vermədiyi təqdirdə isə onun videosunu yayırlar.